müqəddəs ata burada deməli Allaha ibadət edirlər. Onlar bunu bogosloženie adlandırırlar. Növbəyə düzəlib, növbəyə dayanıb bu ritualı yerinə yetirirlər. Çox gözəl bir mənzərədir həqiqətən. Allah ziyarətçilərin duasını qəbul etsin. Baxmayaraq ki, hansı dinə mənsubdurlar, Allahımız birdir deyə əlbəttə bütün edilən duaları Allah qəbul etsin. Bura Kazanski soboru daxilidir. İnsanlar burada iyana verirlər. Həm də ki, burada satılan əşyalardan alırlar ki, ikonalardan evlərini aparsınlar süvenir kimi. Burada da şamlar yanır, insanlar gəlirlər ki, qastrojeniya edirlər, yəni Allah itaat edəsinlər burada, öz borclarını yerinə yetirirlər. Bizim məscidlərdən fərqli olaraq, bunlarda bayram vaxtı həmin xidmət yerinə yetirilir. Və gördüyünüz kimi çox insan var burada. Скажите, пожалуйста, для чего это все делается? Это пишутся записки об упокоении или о здравии. Покойного, да? Да. Mm. Не о здравии, а для здоровья. Спасибо большое. Bu da bunların rahibidir. Çox möhtəşəm bir sabordur. Onun yuxarı hissələri də gözəl zövqlə işlənilib. Ola bilsin, bəlkə biraz qaranlıq dediyə yaxşı görünmür. Amma baxanda bir çox gözəl bir mənzərə, çox gözəl bir görüntü yaranır burada. İndi genişliyə çıxdım mən. Tam gözəlliyi ilə çəkə bilim buranı. Bax belə, gördüyünüz bu mənzərə sözün həqiqi mənasında insanı düşündürür. Çox gözəl bir görüntüdür.